Salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən asılı bir xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur, əvvəlcə anonslar. Cənubi Qafqazda sülhün bərqərar olması istiqamətində Almaniyanın mövqeyi, rəsmi Berlinin Fransadan fərqli addımlarının arxasında dayanan səbəblər ASTV xəbərin şərhində. Ermənistanın dezinformasiya maşını yenə saxta görüntülər paylaşdı. Müdafiə Nazirliyi qeyri-peşəkar montaj olunmuş video ilə bağlı açıqlama yaydı. Qürurla irəli. Xankəndi-Bakı ultramarafonuna Xankəndi şəhərindən start verildi. Təbii fəlakətlər hər il dünyada 200 milyard dollarlıq iqtisadi itkiyə səbəb olur. Problemdən çıxış yolu nədir? İndi isə ətraflı. Prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməkdə davam edir. Braziliya Federativ Respublikasının prezidenti Luiz Inácio Lula da Silva dövlət başçısını yenidən Azərbaycan prezidenti seçilməsi münasibəti ilə təbrik edib. Azərbaycan-Ermənistan arasında sülhün bərqərar olması istiqamətində qərbin aparıcı dövlətlərindən olan Almanya neytrallıq nümayiş etdirir. Fransadan fərqli olaraq rəsmi Berlin bu istiqamətdə mühüm addımlar atır. Bugün qərb ölkələrinin bir qismi Azərbaycanla sıx əlaqələr qurulması istiqamətində mühüm addımlar atır. Almaniyanın geniş tərkibdə aparıcı şirkət rəhbərlərindən ibarət heyətin Azərbaycana səfəri ölkəmizə artan maraqdan, iqtisadi gündəliyin xeyli zəngin olmasından xəbər verir. Bugün Almaniya Azərbaycanı ümumiyyətlə Avropada enerji təhlükəsinin təhdidin qarşısını almaqda iştirak edən bir dövlət kimi qəbul edir. Almaniya şirkətləri hansı ki Azərbaycanda çalışır, eyni zamanda çalışmağa cəhd edir. Bunların hamısı bir mənalı şəkildə Azərbaycan-Almaniya münasibətlərinin müsbət tendensiyasından xəbər verir. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünün Berlində təşkili Almaniyanın sülh prosesində konstruktiv yanaşmağa çalışdığının əyani göstəricisidir. Belə ki, Cənubi Qafqazda sülhün bərqərar olması istiqamətində Almaniya neytrallıq nümayiş etdirir. Almaniya Fransa ilə müqayisədə bir mənalı şəkildə Azərbaycanı dəstəkləyən bir dövlət kimi özünü aparır və özünü göstərməkdədir. Fransa Ermənistanla bir daha qeyd edirəm istifadə edərək burada sülhün bərqərar olmasını istəmir. Hətta son məlumatlarda da gördüyünüz kimi kəşfiyyat məlumatlarının dəyişdirilməsi, mübadiləsi məsələsi də bunun bir bariz nümunəsidir. Almaniyadan fərqli olaraq Fransada baş qaldıran islamofob meyllər artıq çirkin hal alıb. Məhz Fransa mətbuatında Azərbaycanla bağlı dərc edilən anti-Azərbaycan yönümlü məqalələr Paris küçələrində sanki ayaq tutub yeriyir. Əfsuslar olsun ki, Fransadan başlanan bu iğrənc dezinformasiyalar bugün Alman mətbuatında da özünü göstərməyə başlayıb. Mövcud reallıqlar fonunda bu iğrənc kampaniyanın tərkib hissəsi olan Amerika Birləşmiş Ştatları və Fransa bu oyunlardan əl çəkməli və Cənubi Qafqazın aparıcı ölkəsi ilə işləmək yolunu tutmalıdırlar. Kamil Eldaroğlu, Çingiz Gəniyev, ASTV Xəbər. Ermənistanın dezinformasiya maşını fəaliyyətini davam etdirir. Bu fikirlər Azərbaycan Müdafiə Nazirliyinin məlumatında yer alıb. Bildirilib ki, Ermənistanın dövlət strukturlarına bağlı bəzi sosial media kanalları güya fevralın 28-ci səhər saatlarında Laçın istiqamətində baş vermiş hadisə ilə bağlı qeyri-peşəkar şəkildə montaj olunmuş dezinformasiya xarakterli video paylaşıblar. Videonun tədqiqi və aparılan qısa araşdırma nəticəsində müəyyən edilib ki, fərqli zamanda və fərqli coğrafi məkanda çəkilmiş video görüntü ötən günkü hadisə ilə heç bir əlaqəsi yoxdur. Azərbaycanda ilk dəfə Xankəndi-Bakı ultramarafonu start götürüb. Qürurla irəli şüarı ilə təşkil olunan yarış kütləvi olması ilə seçilir. Marafonda ümumilikdə 64 idmançı mübarizə aparır. Onlar arasında Türkiyə, Meksika və Moldova təmsilçiləri də var. İşğaldan azad olunan ərazilərimizdə kütləvi idman yarışlarının təşkili artıq mütəmadi xarakter alır. Bugün səhər saatlarında marafon iştirakçıları Xankəndi şəhərində bir araya gəlib. 6:45 Xankəndindəyik və bir neçə dəqiqədən sonra ultramarafon qaçış yarışına start verilir. Havanın nə qədər soyuq olmağına baxmayaraq yarış iştirakçıları artıq son isinmə hərəkətlərini eləyərək start xəttində öz yerlərini alıblar. Gənclər və İdman Nazirliyi, Azərbaycan Atletika Federasiyasının birgə təşkil etdiyi qürurla irəli şüarı ilə Xankəndi-Bakı ultramarafonunun açılış mərasimi olub. Çıxış edən Federasiya Prezidenti Cavid Qurbanov və Nazirliyin İdman Şöbəsinin müdürü Elnur Məmmədov xalqımızın tarixi günlər yaşadığını deyib.
Bildirilib ki, Azad Qarabağda idman yarışlarının da keçirilməsi burada həyatın canlanmasına töhfəsini verir. Bundan fəxarətli nə var ki, bundan şərəfli nə var ki, bundan gözəl nə ola bilər ki? Hər biriniz üçün biz bu ağır acını hamımız bərabər yaşamış. Möhtərəm cənab prezidentin başçılığı altında bizim müzəffər ordumuz torpaqlarımızı azad elədi. O cümlədən Xan kəndini və bu günləri biz sizinlə burada elə tədbir keçirin. Hər bir Azərbaycanı üçün bu fəxarət. Uğurlu xeyirli olsun. Tam bir yerdə bu tarixi hadisəni yaşayırıq. Bu bütün buradakı iştirak edən insanlara, təşkilatçılara, xüsusilə Azərbaycan Atletika Federasiyasına təşəkkürümüzü bildiririk. Xankəndi Ultramarafonu idman həftəsi çərçivəsində həyata keçirilir və idman dünənlərin idman həftəsinə start verildi və bununla bağlı da artıq dünənlərin bir neçə tədbir təşkil olundu. Marafona yüzlərlə insan qatılıb. Yürüş Xankəndi şəhərindən start götürüb. Qeyd edək ki, ultramarafon ümumilikdə 380 km məsafə qət edəcək. İştirakçılar Xankəndi Yevlax, Yevlax Ucar, Ucar Hacıqabul, Hacıqabul Qobustan və Qobustan Bakı mərhələlərini keçməklə martın 4-də Bakıya çatacaqlar. Hər mərhələnin qalibləri ayrılıqda təltif ediləcəklər. Ultramarafonun ümumi qalibləri isə fəxri mükafatı qazanacaqlar. Xarici xəbərlərlə davam edirik. İsrail ordusu Qəzə zolağında hava və artilleriya hücumlarını davam etdirir. Mülki əhali arasında itkilər durmadan artır. İsrail hərbçilərinin Qəzzaya son hava zərbələri nəticəsində azı 30 mülki şəxs həlak olub. Onların əksəriyyəti qadınlar və uşaqlardır. Bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Təkcə Qəzza zolağının mərkəzi hissəsindəki Nüseyrət və Əl-Bureyc qaçqın düşərgələrinə endirilən zərbələr nəticəsində 25 nəfər həlak olub. Onlarla insan dağıntılar altındadır. Bundan əlavə İsrail ordusu Qəzzanın cənubundakı Xan Yunis şəhərinin ətrafını atəşə tutub. Nəticədə azı 5 nəfər həlak olub. Lakin təcili yardım briqadaları əraziyə daxil ola bilmədiyi üçün hücum qurbanlarının sayının çox olacağı qeyd edilir. Anklavda humanitar vəziyyət də acınacaqlıdır. Qəzza zolağında xəstəxanalarda son 24 saat ərzində azı 9 uşaq acılıqdan ölüb. Bu barədə Əl Cəzirə telekanalı Fələstin rəsmilərinə istinadən məlumat yayıb. Anklavın şimalında yerləşən Kamal Advan xəstəxanasında son 24 saat ərzində 7 uşaq qida çatışmazlığından dünyasını dəyişib. Daha bir neçə az yaşlı ağır vəziyyətdədir. Xəstəxanada elektrik generatorları üçün yanacaq tükəndiyindən onların müalicəsi çətinləşib. Əl-Şifa xəstəxanasında isə 2 uşaq susuzluq və qida çatışmazlığından həyatını itirib. BMT-nin humanitar məsələlər üzrə koordinasiya ofisinin məlumatına görə Qəzzada 570 mindən çox sakin acılıqdan ölə bilər. İsrail-Livan sərhədində də vəziyyət gərgin olaraq qalır. İsrail qoşunları Hizbullah mövqeylərinə yenidən aviazərbələr indirib. Əl-Mayadin telekanalının məlumatına görə hücum nəticəsində 2 mülki şəxs həlak olub. Bir neçə ev və mağaza dağılıb, yanacaq sürtkü materialları olan anbar yanıb. Hizbullah da İsrail mövqeylərini atəşə tutub. Nəticədə İsrailin sərhəddə yerləşən Kiryat Şimona şəhərində kənd təsərrüfatı sahəsinə ciddi ziyan dəyib. Müharibənin əvvəlində mənim sahəmə 2 raket düşdü. Bu təhlükəli yerdir. Ona görə də bu səhərki kimi bir problem olanda hərbçilər mənlə əlaqə saxlayır və dərhal ərazidən getməli olduğumu deyir. Gələn mövsümü böyük ziyanla qarşılayacaq. Böyük problemdir. Tək mənə yox, bütün əraziyə aiddir. Bütün kənd təsərrüfatı sahələri sərhədə çox yaxın. Ümid edirəm ki, bu münaqişələr tezliklə bitəcək. Hizbullahın Dəməşqdəki mövqeylərinə də zərbələr indirilib. Nəticədə 2 silahlı ölüb, 6-sı yaralanıb. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər. Almaniyanın Hesse freqatı Qırmızı Dənizdə səhv və NATO müttəfiqi Amerika Birləşmiş Ştatlarının pilotsuz uçuş aparatına hücum edib. Bunu Almaniya Müdafiə Nazirliyi etiraf edib. Hadisə Almaniya freqatının Qırmızı Dənizdə əməliyyatlar başlayandan bəri ilk dəfə Huslərin hücumunu dəf etməsindən və qrupun 2 pilotsuz təyyarəsini vurmasından sonra baş verib. Hücum nəticəsində Amerika Birləşmiş Ştatları dronu zədələnməyib. Müdafiə Nazirliyinin sözcüsü əlavə edib ki, hücumdan əvvəl müttəfiq ölkələr döyüş bölgəsində öz pilotsuz təyyarələrinin olmadığını bildirib. MG9 dronu dost və ya düşməni müəyyən etmək üçün
transponder olmadan və digər ölkələrin hərbi gəmilərindəki əməliyyat qərargahından xəbərsiz hərəkət edirmiş. Ukrayna Prezidenti Volodymyr Zelenskinin 10 maddəli sülh təklifini dəstəkləyirəm. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Ukrayna Cənub-Şərqi Avropa Sammitinə video müraciətində deyib. O bildirib ki, Türkiyə Rusiya və Ukrayna arasında növbəti görüşə ev sahibliyi etməyə hazırdır. Şərqi Avropadakı savaşın ədalətli və dayanıqlı sülhlə başa çatması üçün çalışırıq. Bunun üçün diplomatiya və dialoqa şans verilməlidir deyə Erdoğan qeyd edib. Erdoğan vurğulayıb ki, bütün cəhdlərə rəğmən Ukraynadakı müharibənin dayandırılması ilə bağlı lazımi nəticə əldə olunmayıb. Niderland Çexiyanın silah şirkətindən Ukrayna üçün 9 ədəd Dita özü yerləyən haubitsa sifariş edib. Haubitsalar Çexiyanın 2 müdafiə şirkəti tərəfindən həyata keçirilən böyük bir sifarişin bir hissəsidir. Müqavilələrin dəyəri göstərilmir. Niderland daha əvvəl Çexiyadan 100 ədəd MR2 Victor hava hücumundan müdafiə sistemləri sifariş edib ki, bu sistemlər əsasən pilotsuz uçuş aparatları ilə mübarizə aparmaq üçün nəzərdə tutulub. Niderland həmçinin Amerika Birləşmiş Ştatları və Danimarka ilə birlikdə Ukrayna silahlı qüvvələri üçün 100 ədəd T-72 tankının modernləşdirilməsini maliyyələşdirib. Çin Amerika Birləşmiş Ştatlarının Tayvana silah satmasının qəti əleyhinədir və bunun regionda gərginliyi artıracağı barədə xəbərdarlıq edib. Bu bəyanatı Çin Dövlət Şurasının Tayvan Məsələləri Ofisinin rəsmisi Zhu Fenlian səsləndirib. O, Tayvandakı Demokratik Tərəqqi Partiyası səlahiyyətlilərinin Amerika Birləşmiş Ştatlarına güvənərək və hərbi vasitələrdən istifadə edərək adanın qondarma müstəqilliyinə can atdıqlarını, bu cür addımların Tayvan boğazındakı hərbi münaqişə təhlükəsini artıracaq. Yunanistanda 57 nəfərin ölümü ilə nəticələnmiş qatar qəzasının il dönümü münasibətilə kütləvi nümayişlər keçirilib. Paytaxt Afinanın 3 meydanında aksiya baş tutub. Saloniki şəhərində isə nümayiş ixtişaşla səbəb olub. Polislə etirazçılar arasında şiddətli toqquşmalar qeydə alınıb. Etirazçılar asayiş keşikçilərinə molotov kokteyli və digər yandırıcı maddələr atıblar. Qarşı durma nəticəsində xəsarət alan və saxlanılanlar var. Xatırladaq ki, həmkarlar ittifaqları ötən il Afina-Saloniki istiqamətində baş verən qatar qəzasını təhlükəsizliyin təminatında boşluqların olması ilə əlaqələndirir. Təbii fəlakətlər hər il dünya iqtisadiyyatına milyardlarla dollar ziyan vurur. İsveçrəli analitiklərin 30-dan çox ölkədə apardığı araşdırmaya əsasən, iqlim dəyişikliyinin səbəb olduğu iqtisadi itkilər gələcəkdə daha da arta bilər. Təbiət hadisələrindən ən çox ziyan çəkən ölkələr siyasında ilk sıralarda isə Filippin və Amerika Birləşmiş Ştatları durur. Daşqın, tropik siklon, qar fırtınası və qasırğalar ildə qlobal miqyasda 200 milyard dollar iqtisadi itkilərə səbəb olur. İsveçrənin Swiss Re təkrar sığorta şirkətinin analitikləri 36 ölkədə apardıqları araşdırmaya əsasən belə qənaətə gəliblər. Tədqiqatçıların hesablamalarına görə, təbii fəlakətlərdən ən çox Filippin və Amerika Birləşmiş Ştatları ziyan çəkir. Filippində illik itkilər ölkənin ümumdaxili məhsulunun 3%-ni təşkil edir. Təbii fəlakətlərin vurduğu ziyanın həcminə görə ikinci yerdə Amerika Birləşmiş Ştatları iqtisadiyyatı gəlir. Ölkə hər il bu səbəbdən 97 milyard dollar itirir. Siyahıda Birləşmiş Ştatların ardınca Tayland, Avstriya və Çin yer alıb. Proqnozlara görə dünyada daşqın riskinin artması gözlənilsə də, Amerika Birləşmiş Ştatları, eləcə də Şərqi və Cənub-Şərqi Asiya ölkələrində hava şəraiti ilə bağlı əsas iqtisadi itkilər tropik siklonların payına düşür. Bugün Birləşmiş Ştatlarda iqtisadi ziyanın əsas səbəbi də məhz tropik siklonlar hesab edilir. Swiss Re qrupu nümayəndəsi Jerome Jean Hegel'in sözlərinə görə iqlim dəyişikliyi daha sərt təbiət hadisələrinə gətirib çıxarır ki, bu da iqtisadiyyata ziyanı bir az da artırır. Bu səbəbdən adaptasiya tədbirlərinin görülməsi getdikcə daha böyük əhəmiyyət kəsb edir. Uyğunlaşma tədbirləri əsasən tikinti normalarına əməl olunmasını, daşqından qorunmanın gücləndirilməsini, eləcə də təbii fəlakət riski olan ərazilərdə yaşayış məntəqələrinin salınmasına nəzarəti nəzərdə tutur. Fərda Abbasova, Könül Məmmədova, ASTV Xəbər. Və sonda 051-511-1956 ASTV Xəbərinin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir.
Belə hörmətli tamaşaçılar, ATV xəbərin saat 12 olan buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun, salamat qalın.